gördüm, mən həqiqətən bərbat hiss edirəm ama. Əziz qrup yoldaşları. Biz artıq 4-cü kursuq və universitetin son midtermlərini verəcəyik. İlk imtihanımız beynəlxalq menecmentlərini və testləndi. Burada isə sizə outfitimi göstərirəm. Hər biri çiçəri aldandı. İndi isə universitetə gedək. Çətin deyə, qarışıq. Sizə şirifləri çox pisdir, gözüm altıdır. Neyse, təkrar və neçə 219. Gedir imtihana. Ay, çox stresli. Stresli deyiləm, amma qorxuram, yəni, çünki yaxşı öyrənmədik. Şiriflər pis idi və bu məndə tək problem deyil, yəni, hamı belə düşünür, hamı da dediyim bu pisi, yəni, onlar da elə düşünürsə. Ay, dünən qrupa günü nəzir yazmışdı ki, bəs şiriflərlə görə oxuya bilmirik. Neysə, belə. Heç bilmirik ki, bu suallardan düşəcək yoxsa yox, heç onu da dəqiq bilmirik. Prosto, öyrənir. Nərmindizin gördüyün şok oldu ki, bu suallar dəqiq deyil. Neysə, necə hiss edirsən? Bərbat. Ayda, mən həqiqətən bərbat hiss edirəm, ama yəni, biraz qorxuram. Gün işıq nə vaxt nə tər düşdü. Belə, gedirəm. Sən bu enerjinlə istəyirəm. Enerji var. Sadəcə YouTube üçün artist deyilirəm. İndi gedib orada ağlayacağım. İmtihanda otururum belə kefsiz. Hə, bax, belə tut. Gözlə gəlir. Həm şəmiyyət. Leyla. Bir də tut elə. Mən başqa qruplarla onsa gedirdim, çünki adam çox olar, maraqlı olar. Mən iqtisadi dinamikaya yazdım. Məldən boşdur. Həmcə məldən boşdur. Neçə yazdın günü? 6-9. Başladım da. Sən çəkirəm, çox yazdım. Fidan, neçə yazdın? Fidan yox, Fatimə, bağış. 9. Aa, nə güzel çəkir, buna bax. Mən sıfırını çəkdim. Bu nə dəftəridir? Hər şey dəftərə, neçənci ilin dəftərə hədiklərəm. Neçə yazdın gözlə? 26 yazdım. Bəyənmədim. Ay da çox gecəyir. Dayan elə bir dənə şəkli çəkin. Bir az arxaya gir. Ay da çox gecəyir. Neçə? 25. Əzə neçə? 29. Mən 29 yazdım. Neyəm stolları? 29 oxu, 28 yazdım. Fatimə 29 yazdım. Hələ ki, rekord Fatimədədir. Həmin. Ağlaya-ağlaya. Ən çox biz yazmışız. Sən ne? Həqiqətən stresli. Yəni, adam stresli olanda daha çox oxuyur. Nəinki şey olanda. Bəla çox dinləş görünürsən. Demək ki, sən nə tər yazdınız? Nə tər yazdınız? 22 dənə yazdım. 22? Sən? 15. 15? Niyə ilə? Sən nə 28. Sağ olun, Mətdin, nətərsin? Hansı imtihanı girirsən? Bilmirəm. Bilmirsən? Bu niyə qara çəkmir? Qara çəkmir, sən qarasan. Tut bu bir tərəfə. Gəl belə. Normal üçün. Burası oradan düşəbdir də. Ol da. Qara kişimiz cüvə tökərlər, ağ ayranı itə tökərlər. Hələ bundan sonra üst dərsdə qalmalıq. Saat neçədir indi? Bir eşdir. Bir eş. Səsmən oldu. Bir eşdir. Bir eş demək neçədir? 12 il neçəsə. 12 neçə səhər, biz də 14.00-da dərsdə olmayaq, yəni 2 saat boşaq, yəni evə də getmək mənasız. Hə, əsəyidin açıq şeyləri, mənə baxarsın. Və sən bunu yazın, ama bunu yazın.
Yox, o kristal deyil. Nikki görünür. Draft çəkimizə alaraq siz. Yəni demək bunun dəyəri var idi. Ozmolu olan. Ozmoydu. O yoxdu daha. Yoxdu. Məncə yoxdu. Ona oxşatdım yaldım. Evet. Bugünkü imtihanımız isə ətraf mühitin iqtisadiyyatıdır. Hansı ki, yuxusuz qalıb bütün gecə oxumuşam, amma yadımda nəsə qaldığını düşünmürəm. Ayaqdan tıxacdır. Yaxşı keç avtobus gözləməmişəm. Bunları öyrənmək üçün saat 12-də yatdım gecə. 1-də durdum, bütün səhərdə oyaq qaldım. Həmin gündə 10-da durmuşdum yuxudan. Ondan 1-ə qədər. Ondan 12-yə qədər dərs oxudum, sonra 12-dən 1-ə qədər yatdım, birdən də indiyə qədər oyağam. Sırf bunun üçün. Görən neçə alacam. Əslində, bütün sualları öyrənmişəm, yəni hamısını oxudum, amma bəzi suallar vardı ki, onları heç oxumadım, çünki heç əlaqəsi yoxdur. Biraz kimya kimi şeylər var idi, nə bilim, haşqiyozlar, onlar heç kimya oxumamışam mən məktəbdə oxumuşam, yəni tadına qalacaq qədər oxumamışam. Ümumiyyətlə oxumadım, 2-3 dəfə oxudum, öyrənmişdim, ondan sonra oxumamışdım, nə isə bu mənası mənimdir. Amma yəni, dərslərdə bir metamorfik sursal. Onun çox əfibinə vaxt oxuduğum yadımdan çıxmışdı. Ona görə biraz bəzi şeylər yaxşıdır. Amma bəzi suallar verdik, həqiqətən çox yaşaydı. Onlardan sizə yazaram. Amma bəzilərdə çox sıxıcı idi. Yəni, çox sıxıcı idi. Təbiət, ətraf mühit, nə bilim, meşə, biosfer, hidrosfer. Çox şey yazdım. Məlim bilər ki, yəni, oxumuşam da. Yəni, ekstrenal sözünə, deyəsin, ekstrenal yazmadım. Başqa şey yazmışam. Amma neysi də çox şey yazmışam. Düzdür, sualların cavablarını yazmadım. Yəni, sualın cavabından fərqli şeylər yazmışam. Sualın cavabını elə bil ki, 60% yazmışamsa, başqa şeylər daha yox. Son cavabını 40% yazmışamsa, 60% başqa şeylər yazmışam. Nətər yazdın? Yaxşı. Yalnız, atdım da. Mən də küləklədim biraz, yəni. Hamısından bir səhifə. Hamısını... Mən hamısında 2 səhifə. Ciddi, sən kürəyim məndən gücüdür. Kürəkdir, yəni nə bil, nə ağlıma gəldi, götürdüm, yazdım da. İnşallah ki... Bir... Ay, inşallah, o qədər kürək bal verməsəm. 22 bal gəlsin deyə çolmuyor. Aydın da 22, onları yuxarı olsa onu da verər. O dərəcə, bilmirəm, ya sıxlıqdan yazdım, nə bilmirəm, əslində heç dəxli olmayan şeylərdən yazmışam, baxıram ki, heç əlaqəsi yoxdur yazdıqlarım. Var, amma daha çox başqa şeydən yaza bilərdim. Məsələ yazdın. Nə məsələ? Hə, bu sualı düppədüz yazmışam, bu sual düz... Ayə, mən düşmürəm. Səbinə, hə? Düşmürəm mən. Düşürsən biraz, amma balaca düşürsən də, yəni. Elə də. Torpağa nə yazdın? Torpağın çirkləni. Ay da, bunu biraz səhv yazdım, amma... Yox, bunu biraz düz yaz. Ay da, biraz səhvdir bu sual. Biraz səhv yazmışam. Məsələsini yazmamışam məsələm. Eyb yoxdur, bal verər də yəqinimi diləyirəm. Yəni, o qədər urbanizasiya... Məsələ dediyim düstur da. Urbanizasiya zat şeydir. Onlardan yazdım, urbanizasiya, şəhər salma, nə bilim, bitki, su, torpaq, hər şey yazdım. Bütün nə bilirdin ağlıma gəldi, ekstrenal, nə bilim, nə, hər şey yazdım. Mənə onlar biraz bax, bir sən kimi gördüm. Neysə, mən getdim, dərsə gələrəm. Sağ olun, əziz qrup yoldaşlar. Bugün isə iqtisadi dinamika imtihanına gedirəm. Hansı ki, burada məsələ həlləri, düsturlar və s. var və mən də riyazi şeylərə nifrət edirəm. Saat 9-dan oyaqam. Gecə 9-dan. İndi saat neçə? Bilələ, indi saat neçə idi? İndi də 9-dur. Gecə 9-dan bura 9-a qədər neçə saat elə? Nəsə, o vaxtdan ayaqam ki, dərs alayım. Amma gecədə yenidə yadımda qalmayıb. Yadımda qalım, amma sualların adını bilmirəm. Çox stresliyəm. Demişdim ki, stresliyəm. Bu imtihanı verib həyatım, evi ki, rahatlaşacaq da. Ən azı bir ay rahatlaşacaq. Amma yenə də.
Düz neçə saat dərs oxudum. Amma yaxşı yaza bilmədim. Danışacağım ətraflı. Dinamikanın vərəqlərinə baxmaq istəyirəm, amma mənim yaxşı bağlısım. Düz ilk yazanda çox pis idim deyə, heç danış beləmədim də. Çünki pis yazmamışdı, pis yazmamışdım. Bir dənə elə bir şey yazmışdım, düsturu tam açmamışdım. Hər şey yazmışdım, düsturu bilə açmamışdım, tamam. Orada deyirdi ki, tələ verdi ki, düsturu açmamışdım. Sonra orada başqa nə var idi? Sonra deyirdi ki, birinin düsturunu da yazmışdım, misalda səhv getmişdim. Üçüncü salda yaxşı yazmışdım. Mən bunu da dərd elədim ki, çox pis yazmışdım. Ha, amma 25 bağlamışım, indi gedib baxmaqsın. Məsələ gözlədiyim kimi, bəli, birinci suala 8 bağ verib mənim ki, bəs sonu yazmamışam düsturu. Orada yazır ki, misalın həlli yarım çıxalıb. Ona da 7 bal verib, 8-7, o birinə də 10 bal verib, yetərdir. Və nəhayət ki, universitet həyatımın sonuncu midtermə girirəm. Sualları oxumuşam, fəlsəfə fənnindəndir. Amma biraz özümə güvənmirəm, onu da qızlarla sinifdə təkrarlayacağım. Dərs deyil, dərsdən sonra imtahanı girəcək. Günə nətər oxumusun? 200-dən oxumuşam. Əllərin nətər əsir, Nərmin? Yadımda deyil. Leyla? 127-dən oxuyuram. Allah çox çətin. Hansıda oxumuşam, yalan deməyəcəm. Amma axırlarını oxuduqca qabağın. Mən Leyla oradan bir dəyəsi birindir. 127-dən. Məsələn, birin oxur. Yəni, nə qədər çətin olduqlarım başa düşmələrimiz. Xristiyan ilahiyyatına səslərini qoymuş. Kilisa atılarını fəlsifəsi necə alınır? Yəni, bu sualda heç başa düşmürsən. Sən, oxuyun variantlar görürlərsən. De. Apologetika, patristika. Orada n, s, s, s belə olandır cavab. N, s, s, s yoxdur burada. Yox, kilisə atalarının fəlsəfəsi. Məndə belə bir şey yoxdur axı. Var. Kilisə atalarının fəlsəfəsi. Cavab bu deyil, cavab yoxdur axı burada. Neylə, kilisə atasının... Ha, patristika. Neysə, orada bir dənə başqa var idi. Hə, bu sualda bir dənə var idi. Orada başqa bir şey deyil. Harda çar salamasında qalmışlar. Hansında ilişə gəlir. Giriş qoda. Xalq deyil. Leyla 22. Hamısı da bildiyimiz sual. Bildiyimiz də oxuduğumuz sual. Yəni oxuduğu qədər izə çəkdi. Leyla axırlarını oxumamışdı deyə 22 yazıb. Bu dənə sual var idi. Hansı? Soruşur maddə və... Yəni özüm... Cansız aləm teması düşmüş. Deyir, onda hansı anlayışları deyir. Deyir, rasionalizm substansiya yoxsa... Bir dənə var yəni. Bilmirəm, Leyla. Allah, hamısı mı? Bütün şeyləri unutdum. Öcə imtihana girdim, çıxdım, hansı yaddan çıxdım? 23 sənə. Gözləyir dönülmüş, yoxsa daha çox gözləyirdim? 200-dən oxumuşdum da. Nətər yazdın? 29. Halaldı. Mən 29. 29? Nətər yazdınız imtihanı? Sonuncu midtermimizdir deyə çəkirəm. 23? Allah. Hüseyin, nəsədən yazdın? Evədən normal. Hüseyin iş başındadır, ona qarışmayaq. 24 mi lazım? 24. İlham. 30'dan. Haygi. Ben 30'dan yani. Ne? Nesiden yazdın? Normal dedi. 30'dan öyle değil. 14 tane yazdı. 14 tane ha. Geldi. Okey Leyla. Son bir tane. Ne düşünürsen? Yani canımı tutardı. Ellerim hala dersin çünkü çok stres geçti. Ama 29 yazdım dedi Leyla. Leyla da məsələ star-star olmayın. Bəlkə, doğrudan. Həqiqə çıxdım, tut-tutdım. Həqiqə elə bilirsinizsə ki, bu çox önəmli sizat deyə olub, yəni Leyla yazılaq. Onun maksimumu 4 idi. İkisi də xeyli dəyirmədi. 1, 2, 3 ya 4. Nə, xeyri dəyib Leyla bizdə məsələ. Məllimiz var. Hə, o da ki, Leyla onu siz oxuyun. Siz onu da əvaz çıxsa və yüksək bal alırsınız. Yəni, star-star olduqdan görə bal artan məllim yoxdur. Artıqsa bir də o da ki, yox, elə var ki, məncə Leyla'nın onun mədəniyyətinə görə artırılmış balıdır ki, məsəl üçün, 7 yazmayayım, 8 yazmayayım, məsəl üçün, çünki Leyla özü sakitdir. Başqa starışlar var ki, adam başına çıxar. Ona heç kəs balı artırılmaz ki. Kitabım. Hansıdır? 1984. Bu arada, ilk nötr gedir. Mən də yaxşı gedir. Mən ilk səhvlərini oxuya bilmirdim. Niyə mən? Çox sıxıldım, mən. Aa, yaxşıymış sənirə. Web paltarımı göstərə bilmədim. Gördüyünüz kimi bütün ballarım çox yaxşıdır.
final imtahanda da yaxşı nəticə göstərsəm alaç ola bilərəm, amma bunun çox da önəmi yoxdur, çünki artıq universiteti bitirəcəm və stipendiya almaq və s. kimi heç bir təsir olmayacaq. Mantiyalarımızı gözləyirik. Nuğar. Nazim. Tamam, tamam, gəl. Rus mənim deyir, gəlsin, kişir almayacaq. Məhəmməd. Çektim. Ay çektim. Burada XS var burada götürüm. Ay çok güzel. Lina sen bunları bir çağır imzala. Okey. Marif yalnız. Bunu siz bütün gruplara təklif edilərdi. Biz bunun için haradasa D4 MD Press Echo vermiş olur. Bütün gruplara təklif edildi. Kimisi deyilsə, haradasa qiyməti 14 manat ya da 13.50 belə bir qiymətlidir. Hər kəsən öz rəqmindən mən XS ötməyə götürmüşdüm. İndi qiyinəsən. Qaçı faydalanır. Yəni, dedim ki, evdə gedirik paramda. Mövcudur evdilər. Ay, çox qəşəy görünür. Rəngi çox qəşəydi. Tam unikör rəngidi. Baba, belə. Amma popo qoymaq çox çətindir bu arada, saçından biraz alındırmaq olmur. Bu belə bir şeydə atılacaq, indi bunu giyinim. Bu arada qrup yoldaşım giymişdi bunu. Giyinim, video atıb, çox yük oldu ama indi görüm mənə salacaq. İçərdə. Bir dəqiqə. Kameram biraz arxaya edeyim. İçeride yerde yoksa bilmiyorum. Orada görünüyor açıkçası. Biraz kamerada bir açıkçası. Okey. Böyle görünür. Aslında yakışı da. Yani bunda. Atalım. Ay bu materyalı çok geçerli. Ay çok geçerli göründü. İndi bu, burada full ağız var, təbii ki, daha yaxşı görünür. Ağın arasında bir ip var. Ama bu biraz çətindir, məncə. Çünki, oy. Çünki bu saç məsələsi falan. Göstərim. Unique logosu var. Burada Unique yazılı. Burada Unique 2000